Salam. Azərbaycanda spiritualizm, manifest, oyanış, oyanma, şəxsi inkişaf, enerji, kuantum, life coach bu kimi mövzularda ciddi şəkildə aydınlanmağa ehtiyac olduğunu nəzərə alaraq, bundan sonra sizlə davam edəcək YouTube videolarımdan ilkindən başlayırıq. Əvvəlcədən onu deyim ki, mənim xitab etdiyim kütlə müəyyən, bəlli bir kütlədir. Hansı ki, onlar fərqindədirlər ki, bu həyatı şuurun üst səviyyəsində yaşamaq istəyirlər və bunun üçün lazım olan məsuliyyət, iradəni göstərməyə hazırdırlar. Necə ki, həyatın bütün digər sahələrində, sportda, karyerada, işdə nəticə davamlılığa bağlı olduğu kimi. Ola bilər ki, bu insanlar bu sahəyə aid geniş araşdırma ediblər, hətta müəyyən seanslar alıblar, ancaq nəsə tam onlarda oturmur, tam o deyil kimi bir his varsa, mən fikirləşirəm ki, mənim videolarım sizə işıq tutacaqdır. Bu sahədə iki kateqoriya insan var. Birinci tip insanlar nəyi bilmədiklərini bilmirlər. İkinci tip insanlar isə bilirlər ki, nəsə var, onlar bunu bilmirlər. Nədən bəhs eləyirəm? Piramidanın insanın şuurunun simvolik göstərici olduğundan bəhs eləmişdim. Piramidanın alt geniş hissəsi kütləni, çoxluğu alt şuur səviyyəsini göstərir. Uca doğru daralan hissə isə üst şuur səviyyəsindəki insanların sayının göstəricisidir. Bəşəriyyət var olandan bu həmişə belə olub, elm və texnologiyanın inkişafından asılı olmayaraq. Şuurun alt səviyyəsi dedikdə biz nəzərdə tutmuruq kasıb, həyat standartı aşağı olan, elmi biliyi az olan, ucqar yerdə yaşayan insanlar nəzərdə tutulmur. Kifayət qədər statusu olan, elmi bilgisi olan insanlar da bu kateqoriyaya aid ola bilir. Buna başqa sözlə möhkəmlənmiş şəxsiyyət deyilir. Yəni, dərinləşmiş düşüncə qəlibləri ilə yaşayan, seçimlərini buna uyğun eləyən, reaksiyaları, hissləri, emosiyaları buna uyğun formalaşan insanlardır. Bu da gətirib insanın özü ilə dərin bağının olmamasına, özündən qopmasına gətirib çıxardır. İnsanda nə qədər şərtlənmiş düşüncə qəlibləri varsa, o qədər əslində özündən qopuqdur. Yəni, müasir insanın xaotik, sıxışmış hiss eləməsi, anlam arayışın əslində səbəbi alt şuur səviyyəsində olmasıdır. Ona görə də şəxsi inkişaf anlamının qavrayışında belə yanılğı var. Bir şəkildə hazır mövcud vəziyyətin üzərindən şəxsi inkişaf edə biləcəyini düşünərək yanılır insanlar. Çünki sənin əslində daha çox ehtiyacın olan şey cəmlənmiş düşüncə qəliblərindən sıyrılmağa ehtiyacın var. Bunu bilmir insanlar. Bəhs elədiyimiz bu sahədə də kütlə psixologiyasında səhv bir algı var. Bu mövzuları belə çox yanlış anlayırlar. Ona görə də heç bir nəticə əldə edə bilmirlər. Və sual edə bilərsiniz ki, bu düşüncə qəlibinin, zehnin enerji ilə, enerji vasitəsilə istəklərimizi, həyatımızı təzahür etdirməklə əlaqəsi nədir? Madəm ki, düşüncə gücü ilə, zehnimizlə nəyisə təzahür edirik, demək bizim ilk olaraq işləməli olduğumuz yer düşüncələrimiz, düşüncə qəliblərimizdir. Bu videodakı hər bir cümlə ayrıca bir geniş video mövzusudur. Gələn videolarda bunları detallı izah edərik. İzləmədə qalın. Təşəkkür edirəm.